Sen kamerasın şimdi. Senin canın var ya bura. Gere düz olasın. Düz ne deyirlər? Saniye, dəqiqə, saata. Bəli, saat bəli. Neçədir bura? Saat 2-dir. Səndə neçədir? 2-yə qalıb. Sənin saatın işləmir. Niyə deyirlər? Mənim saatim dəqiqliyir. Dəqiq adam uşaq, vallahi. İnsan da dəqiqliyir. Sən alim olacaqmışsan, bir dəcil. Yox, insan da dəqiqliyir işləməlidir. Həyatda insanın bir dənə yolu var. Allah deyir, insanı nəyə yaratmışam? Ölmək üçün. Heyvandan ibarət edərdi. Heyvana ağıl vermir, insana ağıl verir. İnsanla heyvanın arasında nə məqsəd var? İnsan ağıllıdır, heyvan ağılsızdır. Denən niyə? Tülkü gəlir, şey, toyuğuva. İki dəfə rəis gəlir. Sən axşam çağlar girirsən evə. Girib toyuğu bağlayırsan ağzını. Alo? Otursan evində. Tümkü gəlir. Salam, salam. Hər gün. Allah canı sağ.